herkesin hayatında uğurlar olur ama bazı insanlar var ki, onların ömür yolu cəmiyyət üçün öyrənilməli bir uğur hekayesidir. Ölkəmizin ilk kadın sahibkarlarından biri, Aygün Tədriz İstehsal Müəssisəsinin rəhbəri və Xalça Dünyası Assosiasiyasının prezidenti Fatimət Ağamirzəyevanın uğurlu biznes hekayesi də 30 ilə yaxın bir dövrə əhatə edən örnək bir tarixdir. Çox xoşdur ki, bu uğur sənaməsində Unibankın da payı var. Bizim Quba cəmaatının arzusu ilə yarandı bu məktəb. Yəni onlar rayon rəhbərliyinə o vaxt müraciət elədilər ki, mütəxəssisimiz var. Sosial vəziyyəti ağır olan ailələrin və sənətə həvəskar olan qızların, qadınların oxuması üçün belə bir məktəb yaransın. Bu müəssisə sadəcə xalça istehsalı müəssisəsi deyil, Azərbaycan mədəniyyətinin çox vacib sahəsi olan xalçaçılığın qədim tarixini araşdıran, qədim naxışlarımıza həyat verən, yaşadan bir məktəbdir. Biz qərara gəldik ki, tək istehsalat biznes yolu ilə yox, biz axtarıb və bu xalçanın qədimini, boyaqlarını, qədimdə nəyə görə bir belə şöhrət tapıb, onun məktəblərini öyrənmək, onların texnologiyalarını mənimsəmək və eyni zamanda boyağın üzərində işləmək bizim artıq iş planımız belə oldu. Fatimat xanım çox saylı beynəlxalq konferanslarda, sərgilərdə iştirak edərək diplomlar, sertifikatlar qazanıb. Mən deyərdim ki, mən nəinki qadın sahibkarlarından, bəlkə də kişi sahibkarlarından da daha çox uğur qazanmışam. Çünki nə sertifikatlarımın sayı var, hətta Avropada nominasiya almışam 55 Avropa ölkəsi arasında. Eyni zamanda beynəlxalq səviyyədə tanınmağımız. Bunlar hamısı uğurdur. Fatimat xanım deyir ki, uğurlu sahibkarın uğurunun əsas səbəblərindən biri də onun hər zaman güvəndiyi, lazım olanda qapısına döyə biləcəyi bir maliyyə partnyorunun olmasıdır. Bu mənada Fatimat Ağamirzəyeva Unibankın timsalında öz uğurlu maliyyə partnyorunu tapıb. 3 il bundan qabaq mənim müəssisəmdə ciddi problemlər yaranmışdı maliyyə ilə əlaqəli. Və demək olar ki, mən heç bir bankdan yardım ala bilmirdim ki, müəssisənin çatışmayan xam malını hazırlayam. Və o səbəbdən mən Unibanka da eyni vaxtda müraciət eləmişdim. Banklar arasında yeganə bank oldu ki, mənə etibar elədi, kömək elədi. Və sağ olsunlar, bu günün bu gününəcən məhz iki dəfə onlardan aldığımız yardımla biz xam malı vaxtında təmin eləyə bildik və müəssisəmizdə işin saxlanmasının qarşısı alındı. Unibank biznesini inkişaf etdirmək üçün qarşısına məqsəd qoyan, çətinlikdən qorxmayaraq hədəflərini reallaşdıran sahibkarlara hər zaman dəstək verir. Bugün ölkəmizdə minlərlə insan öz uğur hekayəsini məhz Unibankla başlayıb. Mən Unibanka yanaşanda rəhbərliyi məni çox həddindən artıq mədəni, həddindən artıq da demək olar ki, anlayışlı qarşıladı. Gəldilər, müəssisəmizi yoxladılar. İşimizin həm çətinliyin, həm vacibliyin təsdiqlədilər və çox da mənə gecikdirmədilər. Güclü insan xarakteri, hədəflənmiş daimi inkişaf, düzgün seçilmiş və etibarlı maliyyə partnyoru. Fatimat xanımın uğur hekayəsi bu möhkəm üçbucağın üzərində qurulub.